Hayalımızdaki ev burada. Sungay'da yerleşen kristal apşeron layihelerinde. Burada olan tam təmirli mənzillər 20 illik kreditlə aylıq 291 manata. Uşaqlar üçün oyun zonaları burada. Geniş həyət burada. Çıxarış burada. Hamısı burada. Siz haradasınız? Ətrafı məlumat üçün 050 498 0008. Kristal Apşeron. Xəyallarınızı inşa edirik. 30 aprel tarixinə dək 2 otaqlı studio mənzil cəmi 35.800 manata.